Mən Elizayı vururam, değerli tamaşaçılar, Murad Namiqoğlu Əmir Aslanova. Görün, nə qədər əclaf insanlar var, 14 gün qalmış, başa düşdük. Görün, 14 gündən sonra gedib xidmət eləyəcəkdir. Və indi mən bunu vəkillərlə danışacağım, görək hələ buna biz... Alo, salam, hər vaxtınız xeyir olsun. Bəli, buyurun. Demək, sizi narahat edir Aqil Alışov, Murad Əmir Aslanovdur da danışan. Bəli, bəli. Siz Səngər TV-nin efirinə demək qoşmuşam, efirdəsiniz siz, çəkiliş gedir. Məktub yazıbsınız bizə. 14 gün qalmış sizi tərxis elədilər. Bəli. Və yararsız adı ilə. Sizə veteranlıq verilibmi? Veteranlıq? Bəli, veteran statusu verilib. Verilməyib. Əlillik verilibmi? Xeyr, o da verilməyib. Sığorta pulu verilibmi? Xeyr. O da verilməyib. Siz kimə müraciət etmişsiniz indiyə qədər? Hara müraciət etmişsiniz? Müdafiə Nazirliyinə, Əmək Bankı Sosial Müdafiəsi Nazirliyinə? Cənab Prezidentə bir sonra Ombudsmana Mehriban Əliyevə məktub göndərmişik. Bəli. Yəni bizə yəni xəstəxanaya zada göndəriblər, yəni müalicəyə zada. Amma belə nə veteranlıq hələ gəlməyib. Yox, indi, indi Mehriban xanım və yaxud da ki Cənab Prezident İlham Əliyev və birbaşa yazmamışdan əvvəl kiməsə yazıbsınızmı Müdafiə Nazirliyinə və yaxud da ki bəli, yazmışım. Nə cavab verir Müdafiə Nazirliyi sizə? Bizə cavab gəlib ki siz qeydiyyatda olduğunuz bankomata yaxınlaşın. Aha. Və yaxud da yaxşı, hərbi səfərbərlikdir. Hərbi səfərbərlik nə etməlidir? Hərbi səfərbərlik sizi göndərib gedib siz Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsində xidmət etmişsiniz. Xocavənd, Füzuli, Cəbrayil uğrunda döyüşübsünüz də bu 3 rayon uğrunda. Füzuli, Cəbrayil, Xocavənd, Şuşa uğrunda döyüşübsən. Sən hə, hətta Şuşa uğrunda da döyüşübsən, düzdür? Bəli, bəli. 8 noyabr kimi döyüşmüşəm. 8 noyabr kimi döyüşübsən. Sənin nazarın dəysin onlara.